Cənab Prezidentin dediyi kimi, artıq Dağlıq Qarabağ münaqişəsi ifadəsi yoxdur. Bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev münaqişənin nizamlanmasının nə zaman siyasi mərhələyə keçəcəyi ilə bağlı sualı cavablandırarkən deyib. Bildiyiniz kimi, Cənab Prezidentin müvafiq sərəncamı var. Bu sərəncama uyğun olaraq müvafiq küçük qrupları yaradılmışdır və bu istiqamətdə müzakirələr və planlaşdırma işləri aparılır. Cənab Prezidentin qeyd etdiyi kimi, artıq Dağlıq Qarabağ münaqişəsi ifadəsi yoxdur. Və Azərbaycan öz torpaqlarını işğaldan azad edibdir və bu istiqamətdə də fəaliyyətimiz davam etdirilir.